Amerika Birleşmiş Ştatları və Xəzər regionu arasındakı enerji dayanıqlılıq və sahibkarlıq məsələlərinin tədqiq olunduğu 5-ci illik Trans-Xəzər forumunun 2-ci günü başa çatıb. ABŞ-dan və Xəzəryanı ölkələrdən olan spikerlər post-pandemiya dönəmində Xəzər regionunun bərpa olunan enerji potensialını, karbohidrogenlərin gələcəyini, kiçik biznesin inkişafını əvəzləndirəcək mexanizmləri və iqtisadi inkişafı müzakirə ediblər. Forumda Trans-Xəzərin Avropa və Asiya arasında bir körpü rolunu oynayaraq, eyni zamanda ticarət, infrastruktur və enerji kimi məsələlərdə bir mərkəz kimi də xidmət göstərdiyi qeyd edilib. Panel iştirakçıları Cənub Qaz Zəhləsi kimi regionun iqtisadiyyat və geosiyasətində rol oynayan ticari cəhətdən uğurlu enerji layihələrini və Xəzərin enerji portfelini karbohidrogenlərdən əlavə də şaxələndirmək gücünə malik gələcək planlar haqqında müzakirələr aparıblar. Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyi, İnkişaf, Demokratiya və İnnovasiya Bürosu İdarə Köməkçisinin müavini Harry Bader innovasiya və sahibkarlıq ekosistemlərinin inkişaf etdirilməsi panelində tarixən imkansız olan kiçik sahibkarlığın inkişafını və iqtisadi iştirakına təşviq edən mexanizmlərə diqqətləri yönəldib. Post-koronavirus dünyasında bölgə iqtisadiyyatının yenidən qurulmasının vacib bir yolu kimi innovasiya və sahibkarlığın inkişafına dair səmərəli dialoqda baş tutub.